Özüm hal-hazırda 2 dənə uşağım var. Uşaqlarımın ikisi, biri qüsurludur, danışa bilmir, heç yerdən köməkliyim yoxdur, biri başında travmalı. Özüm 4 dəfə infarkt işləyə aparacaq. Necə dəfə müraciətlər eləmişəm, necə nazirlərə yazmışam, baxmayıblar mənim işimə. Gedirəm, məni polislərlə hədələyirlər, məni qorxuzurlar, məni hətta əl atırlar. Mən yaşaya bilmirəm, mən dövlətə cənab prezidentimizin başına dönüm. 2 dənə ona hərbi əsgər böyüdürəm. Mən ana kimi qeyrimi qəlbləmirəm. Mən sizə xahiş edirəm. Mən 124 manatla 2 uşağı nəyinə saxlayım? Özüm 10 min palazın yuyuram. Ha vaxta kimi mən palaz yuyacam, 10 min tualetini dəmizəm. Özüm zibilxananın böyründə yaşayam. Xahiş edirəm. Bakıda nümayəndə gəlsin, çəkiliş aparsın. Görürsün, mən nə halda yazıram. Mən bunu xalqa göstərdirəm ki, mən Abdullayev və Hicran köməyim yoxdur. Heç kim də mənə kömək eləmir. Xahiş edirəm sizdən. Mənim necə gedmişəm hacıdan müraciət etmişəm, kömək istəmişəm. Məni qapıdan qovlayır, ya bir mişoq onunla, 2 dənə kreski ilə mənim başımı qatır. Mən onunla nətər dolanım, baş uzla dönüm sizə. Xahiş edirəm, gedirəm üstümə qışqırır. Deyir ki, dəlinin hara qəlbidir, elə mən heç nədə qorxmuram, eləmirəm. Mənim uşağım Məhdi sentyabrın 15-i məktəb açar. Mənim uşağım paltarı yox, bir şey yox. Mənim uşağım, mən istəyirəm ki, mən uşağım oxusun, özüm kasıb qız olmuşam, heç yerdə köməyim yoxdur. Hal-hazır özüm çox acınalı halda yaşayıram, özüm də xəstəyəm, danışığımı da itirirəm, 36 yaşım var, mən bir yerdən köməyim yoxdur. Harada gedirəm, müraciət edirəm, mənə baxmırlar, hədələyirlər, məni qorxuzurlar. Deyir, hətta sən bizi İlham Əliyevə müraciət edəsən, bizdən telegram alırsın, sən özü atacaq çəhərə. Xahiş edirəm, Növfər oradan pıla alır, hacı oradan pıla alır, yiyir, mənə baxmır. Kimin maşını var, kimin yaxşı şəraiti var, ona sosial 300 manat edirlər. Məni kimi kasıba gətirib 124 manat pul verir. Öz indi də vermir. Nə ayın 28-29-u vermirlər. Qabaq Səlim Müslümov olanda vaxtı-vaxtına sosiala alırdıq. İndi alırıq sosiala ayın 30-a. 30-una ki, mənim uşağım nə yesin? Uşağı nə başa düşür ki, var yoxdur. Mən ha vaxta kimi, mən 36 yaşam, mən gedib 10 min qapısına yalım. Mənim uşağım zibilxanadan yemək yiyir. Banan atırlar, 10 qabın yiyir. Sizə qurbanım, cənab prezident. Mənə kömək eləyir. Mənim göydə Allah, yerdə bir dənə sizə köməyim gəlir. Mehriban xanım, sizə qurban olum. Sizdən başqa mənim heç kimim yoxdur. Allah cənab prezidentimizin atasını rəhmət eləsin. Nə yaxşı o var imiş. Allah onu görür, nurla doldursun. Mən sizə nə deyim, başınıza dönüm. Mən hara gedirəm, məni iti qovan kimi qovurlar. Heç kim məni bir ana kimi bağlamır. Axı bizim cənab prezident deyir ki, vəzifəsindən asılı olmasa, mən onu qoymuşam, mən də çıxarda bilərəm. Və o neçə dəfə televizor deyir ki, mən bu sözləri deyirəm. Niyə bir prezidentin sözünə baxmırlar? Heç kim, heç kimi qulaq asmır. 5-10 manat verir qapıda, mən dilənçi deyirəm, mən deyirəm, mənə kömək edəcəm, iş versin, kömək eləsin, mənə mayədən yoxlasın. Sabah mən ölsəm, mənim balalarımı kim baxacaq? Mən sabah 2 dənə əsgər verdim. Mən sabah uşağım nətər hərbiyə gedə biləcək? Hansı çağırışla mənim uşağımı çağıracaq? Əgər məni Azərbaycan qadını kimi baxmır, biz Azərbaycandan intina eləsinlər. Mənim işləmək qürurum yoxdur. Mənim elə xəstə adamam. Mən durduğum yerdə yıxılıram. Xahiş edirəm. Mən zibilxananın böyründə yaşayıram. Neçə dəfə mən JK-ya müraciət eləmişəm. Heç məni saymırlar, deyir, üstümə qışqırırlar ki, harda zibilxana? Zibilxana xahiş edirəm. İmişli rayonun hacının sosialın müdiri Növfər, bunların arxaları var. Deyir, bizə heç kim heç eləyə bilməz. Bizim pulumuz var. Elləmə sənin başını kəsdirərik. Məni neçə dəhələrlə, təkir-təkir sözlərlə deyirlər. Xahiş edirəm. Mən gəlsin İmişli rayonun, gəlsin mənim evimi çəksinlər, görsən mən qaz pulu verə bilmirəm, hamının axar eləyə bilər, mənə kart veriblər, mən bunu nə ilə ödəyəm, başıma dönüm, 500 manat mənim üçün pulu yazım, mən uşağıma çörək alım, mən uşağıma baxım, mən uşağım 10 min paltar gir, mən xahiş edirəm, mən qabaqda məktəb gəlir, mənim uşağımın nə paltarı var, nə bir şey var, özüm də paraliz infarkt adam, uşaqlarım da xəstədir, xahiş edirəm, əgər baxmasalar, mən Azərbaycandan intina eləyirəm, mən Azərbaycana yaşamıram. Uşaqlarımı da götürüb çıxıb gedirəm. Xahiş edirəm. Bizə kömək eləsin. İmişli rayona. Mənim şikayətim hacıdandır, Növfərdəndir. Neçə və gedmişəm ki, ay qardaş, mənim ala kartım, mənə pul ver. Mənə deyir, heç nəyə. Amma əllər hattəsə gəlir. O hacı istəsə mənə kartımı yazar, bankda ödənilər. Eləmir. Mənə deyir, gedəlin hara qəlbidir. Elə hətta mənə hədəlilir. Üstümə mənə çaçqovun gətirirlər.
Mənə qorxuzurlar. Mən də xəstə adamam, qorxuram. Nə var, mən nəylə dolanım? Azərbaycan xalqından köməklik istəyirəm. Ay bacılar, ay qardaşlar, mənə kömək edin. Mən iki dənə balama yazığınız gəlsin. Xəstəyəm, sizə qurban olum. Nə olar, yazığınız gəlsin. Başınıza dönüm, xəstə adamam. Heç yerdən köməyim gəlmir. Nə olar, balalarıma görə. Heç olmaq mənə nəzər almışsa, mirağıma görə, manzurumuza görə. Azərbaycan qardaşlardan, Azərbaycan xanımlardan, hacılardan, kəlbalalardan köməkli istəyirəm. Xaric edirəm, gəlin mənə imişdir ayında ev yetdi, mənzə 13-də yaşayıram. Gəlin görün, o evdə insan yaşayar, yoxsa it yaşayar. Mən elə halda yaşayıram. Mənə heç yerdən kömək olmur. İcra hakimə də gedirəm, qapıdan məni qoğul elə. Xaric edirəm, sizə qurbanım, qardaşlarım, bacılarım, mənə köməkli yerin. Mənə təzir nazirinlə telqrama gəldi. Apardım həkimə, imişdirin baş həkimlə təzə girib. Məni qoğuladı. Mənə hətta üstümə də qışqır. Dedi, mən sən kimsə, mən səni yoxlayam. Dedi, mənə nazirdən telqrama gəlib. Deyir ki, Abdullah evdən Ələsgər qızını yoxlayın. Mənə bir cavab görür, mənə itin yersi kimi saymaz, sizə qurban olum, balalarımın xatirinə, iki dənə balalarımın, mən də anayam, mən də istəyirəm balalarım oxusun, kasıbı qızam, zibirxananın içində yaşayam, balalarım zibirxanadan meyvə yer, xaric edirəm qurban olum, gəlin imişdi rayonda olam, yenə deyirəm, ev 7, mənzil 13-də. Gəlin mənə araşdırın, 124 manatdan görün, iki şəxs saxlamaq olar, yoxsa olmaz. Qurban olum, sizdən köməli istəyirəm, xaric edirəm. Azərbaycan xalqlarından, imkanlı qardaşlardan, mənim balalarıma köməli eləsin.